Razıyam. Buyurun Bütün elbette. kişiləri analar böyüdür. Bütün kişiləri analar böyüdür. Doğrudur, ailədə oğlan uşağının tərbiyəsində atanın böyük rolu var. Çünki eyni cinsdirlər. Və fikir versəniz, əvvəllər tam ailələr çox idi. Ata da var idi, ana da var idi, evdə baba da var idi, nənə də var idi. İndi nə baş verir? Natamam ailələr çoxdur. Atasız böyüyən uşaqlar həddindən artıq çoxdur. Və hər ana ata ola bilmir övladına. Bu da var. Və özünün gördüyünü, özünün düşüncəsini və həm də uşağının natamam olduğuna görə onu daha çox əzizləməsi, daha çox ona nələrsə verməsi, daha çox onu elə bir ki, bütün əziyyətlərdən kənara çəkməsi də rol oynayır. Amma onu da deyim ki, irsiyyət də var, ha? İrsiyyət də var. Qızlar təbii ki, oğlanın, kasıb oğlanın şuuruna, ağlına, kişiliyinə, qeyrətinə fikir çox verməyəcək. Deyəcək, mən ac qarına nə edirəm o oğlanı? Hı-hı. Aha, bunun gözəl atasının pulu, varı, imarəti, dövləti var. Bəli, nə gözəl ki, bu oğlan mənə diqqət elədi. Ah, nə? Deməli, mən də yüksək təbəqədə olmağa layiq bir qızam Hı-hı. və yaxud qadam gələcəyini görür. Həmən oğlan isə onu düşünmür. Çünki onun üçün mənəvi saflıqlar deyilən şey yoxdur. Mənəviyyat öyrədilməyib. Uşağa ata sevgisi və yaxud ana sevgisi verilməyib. Elə bilirsiniz, tək oğlanlarda belə olur. Qızlarda da var bu. Mən qızlarda da var. Qayıdacağım, qızlar.